Əzizlər, Həzrəti İmam Hüseyn əleyhissalamın əzadarlıq məclisindəyik. Bu məclislər bizim ruhumuzu hər il təzələyir. Həzrəti İmam Hüseyn əleyhissalamın bu mübarək nəhzəti, hərəkatı, inqilabı Qurani Kərimdə bir ayə qeyd elədim. İmam Hüseyn əleyhissalamın hərəkatının başlanğıcı Mədinə şəhərindəndir. Həzrəti Rəsulullah Muhammədül Mustafa sallallahu aleyhi və alihi və səlləmin mübarək diyarındandır. Necə ki, Allah Taala Qəsəs surəsinin 21-ci ayəsində buyurdu, Fəxərəcə minhə xaifən yətərəqqəf. Müraqibət olna-olna, qorxa-qorxa o şəhərdən çıxdı, qala Rəbbinə cini minəl qovmiz zalimin. Dedi, ey mənim Rəbbim, məni bu zalim qövmdən xilas elə, nicat verin. Eyni ilə İmam Hüseyn əleyhissalam Mədinə şəhərindən Rəcəb ayında çıxan zaman bu ayəni tilavat eləyərdi. Təkrar-təkrar bu ayəni deyərdi. Rəbbi nəccini minəl qovmiz zalimin. O dəm ki, o zaman ki, Yezid lənətullah, Muaviyyə öləndən sonra, lənətli olandan sonra kürsüyə gəldi, Mədinə şəhərindəki olan valisinə, Mərvana xəbər göndərdi. Bir neçə nəfərdən Yezid üçün beyyət alqınan. Onların da ən öncül olanları Həzrəti İmam Hüseyn əleyhissalam. O gecə ki, Mərvan İmam Hüseyn əleyhissalamı gecənin qaranlığında çağırdı və ondan beyyət tələb elədi. İmam Hüseyn əleyhissalam dedi ki, imkan verginən, qoy səhər açılsın, siz də baxarsınız, biz də baxarıq, kim kimə beyyət edəcək. Və İmam Hüseyn əleyhissalam həmin gecəni Peyğəmbər əleyhissalamın məhzərində, qəbrinin yanında keçirdi. Həzrəti Rəsulullah onun yoxsuna girdi və ona vəsiyyət elədi ki, əhli əyalını götür bu şəhərdən uzaqlaş. Həzrəti İmam Hüseyn əleyhissalam Mədinə şəhərindən bu ayəni tilavat edə-edə Məkkə şəhərinə gəldi. Və bir neçə ay Məkkə şəhərində oldu. Bir neçə insanlarla görüşdü. Və Küfədə də müəyyən proseslər gedirdi. Küfə də İraqın şəhəri idi. Artıq Həzrəti Əmirəl-Müminin, Həzrəti Əlinin vilayəti olan özünə paytaxt seçdiyi Küfə şəhərində bir neçə peyğəmbər səhabəsi toplaşdılar. Həzrəti İmam Hüseyn əleyhissalama 12 min adamın adından məktub yazdılar. Həzrəti İmam Hüseyn əleyhissalam Rəcəb ayından Zilhiccə ayına qədər Məkkədə qaldı. Zilhiccə ayının 8-də Həzrəti İmam Hüseyn əleyhissalam Peyğəmbər əleyhissalamın etdiyi kimi həcc ziyarətinə çıxdı. Dəvələri suladı, su ehtiyatını götürdü. Ərafat çölünə çıxsın. Artıq o məktublar ki, gəldi İmam Hüseyn əleyhissalama yetişdi. İmam Hüseyn əleyhissalam gördü ki, həccin vacibatındansa müsəlmanların harayına yetişmək daha vacibdir. Ona görə də Ərafat çölündən birbaşa Müzdəlifə şeytana daş atmaq üçün daş yığmağa getmədi. Öz əhli əyalını, öz qohum əqrabalarını, əhli beytdən 10 nəfər deyirlər və topladı şeytana daş atmaq əvəzinə gəldi ki, Yezidə daş atsın. O, böyük şeytanı yıxsın. Mən qeyd etdiyim bu ayədə Həzrəti Musa əleyhissalamın hadisəsidir ki, İmam Hüseyn əleyhissalam bu ayəni zikr edirdi. Musa Peyğəmbər də öz vilayətindən zalimin qövmünün canını qutarıb Misrə tərəf getdi və İmam Hüseyn əleyhissalam da eyni formada gördü ki, həccə çıxan müsəlmanların o ehramlarının altında silah var, qılınc götürüblər özlərində. İmam Hüseyn əleyhissalam gördü ki, bir tərəfdən müsəlman məni haraya çağırır, bir tərəfdən də müsəlmanlar mənim qanıma susayıblar. Ehram halında gələn cəlladlar, Yezidin qoşunu, İmam Hüseyn əleyhissalamı o izdihamda, o şeytana daş atmaqlıqda və yaxud da digər məkanlarda qətl eləyib onu yuxa çıxardacaqdılar. Hansı ki, Peyğəmbər əleyhissalamın şəriətidir ki, bir insan həcc ziyarətində ehram halında üstündə silah gəzdirə bilməz. Bir insan ehram halında ona qadağan olan vacibatlardan biri də qılıncını, xəncərini, silahını kənara qoymalıdır. Amma bu məlunlar öz ehramlarının altında qılınc gəzdirirdilər. Həzrəti İmam Hüseyn əleyhissalam bu iki yolun arasında qalmışdı. Ya müsəlmanların sədasına haray versin, ya da bu azğın qövmün cəlladlığına qurban olsun. Ona görə də İmam Hüseyn əleyhissalam elə bir yol seçdi ki, bu yol tamamlanmalıdır. Həzrəti İmam Hüseyn əleyhissalamın cızdığı xəritə, çözdüyü yol 124 min peyğəmbərin gəldiyi yoldur. Kərbala vaqiyəsi İmam Hüseyn əleyhissalam bir səslə, bir sözlə səslənsə də, lakin 1400 ildir ki, bu haqda danışılır və məclislər qurulur. Bu məclislərin vasitəsilə
Allah Taala möminlərin qəlbinə Həzrət İmam Hüseynin sevgisini daxil edir, daha da möhkəmləndirir. Bu məclislər Həzrət İmam Hüseyn əleyhissalamın aşurasını, kərbalasını dirildir. Ona görə də İmam Cəfəri Sadiq əleyhissalam buyurur ki, bizim sevgimiz bizim şiələrimizin qəlbində elə bir hərarət hissi ilə möhkəmlənib ki, o heç zaman sönməyəcək. O sevgi, o istək, o hərarət bizi gətirib bura cəm eləyib. Burada cəm olan insanlar təbii ki, Həzrət İmam Hüseyn əleyhissalama xatir, İmam Hüseyn əleyhissalamın təziyyədarlığına xatir gəliblər. Biz özümüz də elə İmam Hüseyn əleyhissalamın təziyyədarlığına xatir bura cəm olmuşuq. Bizdən öncəkilər də İmam Hüseyn əleyhissalama xatir bura cəm olmuşdular. Və bizdən öncəkilər artıq dünyada olmadıqları kimi biz də bir gün dünyada olmayacağıq. Və bizdən sonradan gələnlər də inşallah Allah Taala onları müsəlman və iman əhlindən qərar versin. Həzrəti Peyğəmbərin əhli beytinə sevgi və məhəbbət bağlayanlardan olsunlar inşallah. Həzrəti İmam Hüseyn əleyhissalamı biz İmam Hüseyn olaraq tanıyırıq. İmam Hüseyn həm burada bir imam kəlməsi var, həm də İmam Əl-Hüseyn kəlməsi. İmam kəlməsi də elə belə bir kəlmə deyil. Həzrəti İmam Hüseyn əleyhissalamın daşıdığı bu kəlmə ilk dəfə İbrahim Peyğəmbər üçün Qurani Kərimdə səsləndirdi. Allah Teala buyurur bədə Bismillahirrahmanirrahim ve idibtala İbrahim rabbahu kalimatin fa atammahunna qala inni ca'aluka linnas imama. O zaman ki İbrahim aleyhisselam Allah tarafından imtihan olundu, öz imtihanından üzü ağ çıxdı. Allah Teala buyurdu ki mən səni insanlar üçün imam qərar verirəm. Qala və min zurriyyəti qala la yanalu ahdiz zalimin. Dedi mənim soyumdan gələnlər də bu nemətə nail olacaqlar, imamət nemətinə. Allah Teala buyurdu la yanalu ahdiz zalimin. Dedi, mənim əhdim zalimlara yetişməz. Əgər bu kəlmə olmasaydı, inanın ki, lənətullah Maviyyə Yezid bu kəlmədən istifadə edib, deyəcəkdi, elə biz də İbrahimin nəslindənik, biz də Qureyşdənik, bizə də imamət çatır, biz də imamıq. Amma la yanalı əhdiz zalimin kəlməsi onlardan bəri elədi. Onlara bu hökmün, bu imamətin yetişməsinə mani oldu. Həzrəti İmam Hüseyn əleyhissalam imamdır. Allah Taala imam kəlməsini İbrahim əleyhissalam üçün buyurdu. Və eyni zamanda da buyurur ki, İbrahim əleyhissalam ümmətin imamıdır, bir ümmətdir. İmam kəlməsi elə ümmət kəlməsindəndir. İmam kəlməsinin kökünə baxdıqda ümmə və ya da əimmə, imamların cəmi, sözü də elə ummul qura, şəhərlərin mərkəzi, mehvəri Məkkə şəhəridir. Bütün bəşəriyyətin, peyğəmbərliyin, risalətin, dinin mehvəri olan, mərkəzi olan, əsası olan, qayəsi olan, sütun olan nədir? Ümmətdir, ümmə. İmam sözündən, əslində imam sözünün kökü mehvər deməkdir, əsas deməkdir. Bütün Allah Taalanın yer üzərindən nazil etdiyi səmavi kitablar, peyğəmbərlər imamətlə idarə olunur. Həzrəti Adəmdən əleyhissalamdan, Nuh'a qədər, Nuhdan da İbrahimə qədər bütün gələn risaləti kim qorudu? İbrahim peyğəmbər qorudu. Tək Allahlıq dininin mehvərini, sütununu möhkəmləndirən İbrahim peyğəmbər oldu. İbrahim peyğəmbərdən sonra dinlər şaxələndi, yəhudilik, xristiyanlıq və sonda İslam gəldi yer üzərində möhkəmləndi. Ondan sonra gələn peyğəmbərlər də, bəni İsrail övladlarından gələn peyğəmbərlər və digər peyğəmbərlər də, onlar İbrahim dininin üzərində öz dinlərini təbliğ ediblər. Bu din də ümmətən vahidətən, yeganə vahid bir ümmət idi ki, İbrahim peyğəmbər əleyhissalam imamət kürsüsünə çatmışdır. Allah Taala İbrahimi əvvəl bəndə olaraq seçdi. Abid olaraq, əbd olaraq seçdi. Ondan sonra onu nəbi olaraq seçdi, peyğəmbər olaraq seçdi. Ondan sonra ona risalat verdi, rəsul olaraq seçdi. Ondan sonra Allah Taala onu nə seçdi? Özünə dost seçdi, xəlil olaraq seçdi, xəlil. Dost seçəndən sonra Allah Taala onu imam seçdi. İmam sonuncu bir mərhələ idi, əsas mərhələ idi, Allah Taala onu seçdi. İmamət bir kürsüdür ki, bir mehvərdir ki, bir sütundur ki, Allah Taala dini qorumaq üçün onu qərar verəcək. İmam Hüseyn əleyhissalam da Həzrəti Əli əleyhissalamın övladı, Həzrəti Fatimə-i Zəhranın balası, Həzrəti Peyğəmbər Muhammədin Mustafa'nın nəvəsi, Xədicə-i Kubra Peyğəmbərin həyat yoldaşı, öz bütün malının mülkünü Allah yolunda sərf eləyən xanımın nəvəsi və Həzrəti İmam Həsən əleyhissalamın doğma qardaşı, Şəbabi Əhlil Cənnə, cənnət cavanları olaraq Allah Taala onları Peyğəmbər əleyhissalamın dili ilə bizlərə vəsf eləyir. Həzrət İmam Hüseyn əleyhissalam özü bir ata idi. Həzrət İmam Hüseyn əleyhissalam özü bir oğul idi. Həzrət İmam Hüseyn əleyhissalam öz ailəsi ilə birlikdə Mədinəni tərk edib Kərbəlaya gəldi. Həzrət İmam Hüseyn əleyhissalam üçün İmam Zeynəlabiddin, Əli Əkbər, Cəfər, Əbdullah, Fatimə, Səkinə, Rüqeyyə adında övladlar
tarixdə yazıblar və digər övladları da var. Xanımları da əsasən də Kərbəlada iştirak edən Rubab, hansı ki İmr-ül Qeysin, yəni böyük bir zadəgan ailənin qızı idi, xristiyan idi o kişi, gəldi Həzrəti Əmirəl-Müminin Əli əleyhissalamın Əli ilə İslama girdi. Həzrəti Əli onun övladlarından, qızlarından İmam Hüseyn əleyhissalamla evləndirdi Rubabı. Ondan sonra Şahzanan Şəhribanı Kəsra Yəzdəcilin qızıdır. O zaman ki Rum İmperatorluğu, o zaman ki Fars İmperatorluğu məğlub oldu, oradan gətirilən əsirlər o Şahın qızı ki Şahzanan o zaman böyük bir zadəgan ailədən idi. Dedi, yalnız mən bu nurani şəxslə evlənirəm. Həzrəti İmam Hüseyn əleyhissalamı seçdi. O, həmin xilafət dövründə. Və digər Ummu İshaq Leyla binti Əbi Mərrə İbn Ərvə İbn Məsud Səqəfinin, böyük tayfadır Səqəfi, onun nəslindən gələn bir Leyla xanım Həzrəti İmam Hüseyn əleyhissalamın həyat yoldaşı olub. Və İmam Hüseyn əleyhissalam ən çox Peyğəmbərə oxşayan nəvələrdəndir. Peyğəmbər əleyhissalama daha çox oxşayandır. Peyğəmbər əleyhissalamı daha çox təcəssüm eləyirdi. Həzrəti Peyğəmbər əleyhissalam ona ləqəblər verib. Ər-Rəşid, Əl-Vəfi, Ət-Teyyib, Əs-Seyyid, Əz-Zəki, Əl-Mübarək, Əs-Seyyid, Şəbab-ı Əhlil Cənnə ən layiqli, ən ali bir ləqəbidir ki, Həzrəti Peyğəmbər əleyhissalam ona vəsf eləmişdir. Həzrəti İmam Hüseyn əleyhissalam öz həyatında çox nəcib bir insan olub, çox səxavətli bir kişi olub. Həzrəti İmam Hüseyn əleyhissalam 10 il Maviyyənin dövründə imam olub, 10 il Maviyyənin dövründə imamət kürsüsündə olub. İmam Həsən əleyhissalam şəhadətə çatandan sonra Maviyyənin dövründə imamət kürsüsündə olub Həzrəti İmam Hüseyn əleyhissalam. Öz dövründə həqiqətən də insanlar arasında çox şan şöhrətə malik olan bir şəxsiyyət olub. Maviyyənin vilayətindən Şamdan bir kişi gəldi Mədinəyə yetişdi. Dedi ki, bu şəhərdə kəramət əhli kimlərdir? Dedilər ki, kimlər olacaq? Peyğəmbər və onun övladları. Dedi, onlar kimlərdir? Dedi, Əli və onun balaları. Dedi, axı biz Şamda eşitmişik ki, Əli və onun ailəsi, onlar heç ehtiram eləmirlər İslam'a. Mavi onlara belə təbliğ eləmişdi. Gəldi, qapısını döydü İmam Hüseyn əleyhissalamın. Belə bir kəlmə ilə xitab elədi. Dedi, Ləm yəxibul yovma mən rəcaqa və mən hərrəqə min xəlfi babikəl hələqə. Deyib, amanda qalmaz o adam ki, sənin qapının arxasında o dəmiri, o qapının döyəcini döyəcliyə. Fəəntə zul cəvadi əntə mədinuhu əbukə fəqana qatilus fəsəqə. Sən ki, səxavət əhlisən, atan o səxavətliyi həddini aşıb, məhşur olub. Və mənim ehtiyacım var, bu qapıdan məni əli boş qaytarma. İmam Hüseyn əleyhissalam namazla məşğul idi. Namazını qısaltdı və qəmbəri çağırdı. Dedi, ey qəmbər, evdə maldan nə qalıb? Qəmbər dedi ki, ya Əbə Abdillah, ya İbnə Rasulillah, elə evdə qoyduğun əhli əyal üçün böldüyüm o mallardan qalıb 400 dirhəm. Dedi, onların hamısını gətir. Onun hamısını gətirəndə gətirdi, qapını açdı, qapının arxasından o ərəbə bunu təqdim elədi və eyni formada ona şeirlə cavab verdi. Dedi, xuz ha fə inni iləykə muqtəzirun fə'ləm bi ənni aləykə zü şəfəqə. Dedi, ey sail, götür bunu. Götür bunu, həqiqətən də biz sənin intizarındaydık. Və səni gözləyirdik ki, sənə bir müştaqlığımız var idi. Sənin intizarındaydık ki, bu malı sənə verək. Ləv kana fi seyrinə l-qadatu əsa kanat səmana aleykə mundafika. Əgər deyir, biraz mümkün vaxtı zamanda gəlsəydin, səni biz bir yeməklə də nəfəqə edərdik və səni yola salardıq. Həmin o ərəb qapının arxasından başladı ağlamağa. Gözləri yaşla doldu. Dedi, belə bir kəramət, belə bir səxavət mən nə Şamda, nə Mədinədə görmədim. Sizin bu qədər səxavətiniz, bu qədər kəramətiniz olduğu halda niyə insanlar sizi bu dərəcədə tanımır? Və mən bu mənzərədən dəhşətə gəlirəm. Həqiqətən də siz səxavət və kəramət əhlisiniz. O Şamdan gələn, Maviyyənin vilayətindən gələn o ərəb belə İmam Hüseyn əleyhissalamı vəsf elədi. İmam Hüseyn əleyhissalamın haqqında çox danışmaq olar. İmam Hüseyn əleyhissalamın mən o Kərbəla vaqiəsində tutduğu mövqe, onun hərəkatı, onun inqilabını inşallah elə mərsiyə kəlmələrində vəsf olunduğu kimi sizə təqdim etmək istəyirəm. Bərqatilani Əbə Abdillah Hüseyn tabarız qiyamət, bu da bu lənət başa. İnşallah bitdikdə deyərik ki, saldı Hüseyn cəhana qavqayı inqilabi
Saldı Hüseyin cehana, kovayı inkılabi, kavn ile etti rengi, simayı inkılabi, mayı inkılabi. Saldı Hüseyin cehana, kovayı inkılabi, saldı Hüseyin cehana, kovayı inkılabi. Kavn ile etti rengi, sahrayı inkılabi. Kavn ile etti rengi, sahrayı inkılabi. Terk etti hasret ile peygamberin mezarı, terk etti hasret ile peygamberin mezarı. Her kabri müctebanı, her kabri müctebanı, hem Fatime kenarı. Öz koydu Kerbela'ya, terk etti öz diyarı. Ta geldi mesken etti sehra-i Kerbela'nı. Sen cehana, gördü Yezid'i tutmur Allah'ın hiç nezarda. Ehsas edip Kur'an var merazi katarda. Musa'yı dehri gitti Firavun ile nezarda. Gördürdü cilvesinden, doldurdu cilvesinden, simayı inkılabi, simayı inkılabi. Etti rengi sehra-i inkılabi, sehra-i Kerbela'da berpa edip hıyamın. Yetmiş iki mücahit dövrün alıp imamın. Bir bir dedi o kavme bernameyi pinamın. İçirtti ahl-i beyte şehade-i inkılabın. İçirtti ahl-i beyte şehade-i inkılabın. Saldı Hüseyin cehane. Dehetti hangi sahra-i inkılabı, arz eyledi ilahi tevfidi ver Hüseyin'e. Yetmiş iki fedani kurban verim bu dine. Düz Kabe'den çevirdim geldim bu serzemine. Ta bildirem cehane minayı, binayı inkılabi, ayı inkılabi. Saldı Hüseyin cehane, ayı inkılabi, ayı inkılabi. Ayı inkılabi, ben etmişem irade sahra-i Kerbela'da. Kur'an-ı din yolunda başım gezer cidada. Ya sabrı ver Hüseyin'e her mehnet-ü belada. Ya tez çıkar başımdan kovgay-ı inkılabi. Saldı Hüseyin cehane. Sahra.
ki, əyalim, alım, yeksər sənin diyarəb, Əbbasu övnü fəznu, Cəfər sənin diyarəb, Qasım Əliyi Əkbər, Əsxər sənin diyarəb, Cəm etmişəm bu dəştə, Şurayı inqilabi, ayı inqilabi, Saldın sen canə, لا اتراجين راي انقلابي صحراي انقلابي بالمز بني اميه قران نادر الهي قران مقابلنده باشجان نادر الهي قران مقابلنده باشجان نادر الهي جانانا جاندان artık Qur'an nədir ilahi, qandan yazar mücahid, suğrayı inqilabi, suğrayı inqilabi, saldın sen cahana, inqilabi, saldın sen cahana, inqilabi.